Xətai rayon məhkəməsində milli qəhrəman Mübariz İbrahimovun anası Şamama İbrahimovanın psixoloq Nərmin Şahmarzadə barəsində xüsusi ittiham qaydasında verdiyi şikayətlə bağlı məhkəmə başa çatıb. Hakim Cavid Hüseynin sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən Nərmin Şahmarzadəyə verilən cəzaya görə o Xətai rayonu ərazisində küçə süpürəcək. Eyni zamanda Nərmin Şahmarzadə 400 saat ictimai işlər cəzası alıb.